Ermənistanı qalmaqal bürüyüb. Necə ola bilərdi ki, Ermənistanın Səhiyyə Nazirliyinin Xəstəliklərin İdarə Edilməsi və Profilaktikası üzrə Milli Mərkəzinin 14 mütəxəssisi də koronavirusa yoluxub. Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi Pentagonun pulu ilə yaradılmış və ən müasir avadanlıq və qabaqçıl texnologiyalarla təchiz edilmiş laboratoriya güya Ermənistanda təhlükəli infeksiyaların yayılması risklərinin qarşısını almağa xidmət edir. Lakin o öz işçilərini virustan müdafiə edə bilmədiyi təqdirdə bütün dövləti necə qoruyacaq? Bu və digər suallara cavab tapmağa çalışan Rusiyanın Moskovski Komsomolis nəşri güman edir ki, məhz bu laboratoriyalar Ermənistanda koronavirusun əsas yaycısı olub. Aprel ayının 8-ni olan məlumata görə ölkədə 881 yoluxma halı qeydə alınıb. Ermənistanda hazırda bioloji təhlükənin azaldılması proqramı BTRP çərçivəsində Amerika Hərbi İdarəsinin pulu hesabına yaradılmış və ya modernləşdirilmiş 12 laboratoriya fəaliyyət göstərir ki, bu da öz növbəsində ABŞ-ın Bioloji Birgə İştirak Proqramının CBAP-nin bir hissəsidir, deyə qazet yazır və qeyd edir ki, proqram 25 ölkədə fəaliyyət göstərir. Ermənistan isə ona 2008-ci ildə qoşulub. CBEP məqsədinin epidemiyaların qarşısının alınması, təhlükəli virusların, bakteriyaların və digər mikroorqanizmlərin aşkar edilməsi və onların effektiv zərərsizləşdirilməsi olduğunu bəyan etmişdi. Hazırda Yerevanda xəstəliklərin idarə edilməsi və profilaktikası mərkəzində, ərzaq məhsullarının təhlükəsizliyi dövlət xidmətində və NORC infeksiya klinik xəstəxanasında olmaqla 3 laboratoriya fəaliyyət göstərir. Regional laboratoriyalar, məsələn, Gümrüdə, Vanadzorda, İcevanda və Martunidə var. ABŞ bu şəbəkənin yaradılmasına təxminən 50 milyon dollar pul xərcləyib. Müəllifin fikrincə, Ermənistanda laboratoriyaların ikili təyinat obyekti, hərbi və mülki ola biləcəyi ilə bağlı şübhə dərhal yaranmışdı. Niyə laboratoriyaların yaradılması ABŞ Səhiyyə Nazirliyi deyil, Müdafiə Nazirliyi tərəfindən maliyyələşdirilir? Nə üçün Amerika hərbi virusologları öz tədqiqatlarını aparmaq üçün dünyanın o başına gediblər? Məgər bu cür laboratoriyaları ABŞ-ın özündə tikmək daha ucuz başa gəlməz? Heç kim hələ də bu suallara aydın cavab verə bilməyib. Lakin əgər məntiqlə düşünsək, cavab öz-özünə yaranır. Guantanamo həbsxanası ilə analogiya əsasən hərbi virusologları laboratoriyalarda ABŞ-ın öz ərazisində qanunla aparılması mümkün olmayan istənilən məsələ ilə məşğul ola bilərlər. Digər tərəfdən isə təhlükəli virusların təsadüfən azadlığa çıxa biləcəyinə, məsələn, zəlzələ nəticəsində heç kim zəmanət verməyib. Zərər çəkən isə əhali olacaq. Ona görə də risk zonasında başqa ölkələrin əhalisinin yaşaması daha yaxşıdır. Moskovski Komsomolis xatırladır ki, Moskva Ermənistanda ABŞ laboratoriyalarının olmasından dəfələrlə narahatlığını bildirib. İrəvan isə həmişə cavab verib ki, hər şey nəzarət altındadır. Ermənistanın Xarici İşlər Naziri Zöhra Bunakaçanyan bu laboratoriyalar haqqında Moskovski Komsomolisin sualına cavab verərkən belə deyir. SSR-i dağıldıqdan sonra Ermənistanın bioloji təhlükəsizliyi çox aşağı səviyyədə idi. Həkimlərimiz epidemiyaların yayılmasına şərait yarada biləcək, əsən hər küləkdən belə qorxurdular. Bu laboratoriyalar Ermənistana məxsusdur. Onlar sırf Ermənistanın bioloji təhlükəsizlik maraqlarına xidmət edir və onların heç bir başqa məqsədi yoxdur. Biz Rusiyalı həmkarlarımıza əməkdaşlıq təklif edirik. Onlar bu laboratoriyalarda olublar və özləri də əmin olublar ki, orada heç bir təhlükəli işlər aparılmır. Başnazir Nikol Paşinyanın mövqeyi də ondan ibarətdir ki, hazırda bu obyektlər Ermənistanın tam nəzarəti altındadır. Ermənistanın mülkiyyətidir və orada erməni mütəxəssislər çalışırlar. Başnazirin Rusiyalı jurnalistlərlə görüşündə dediklərinə əsasən, o Rusiyalı mütəxəssislərə laboratoriyalara giriş imkanı verib və onlar istənilən vaxt laboratoriyalara gedərək Rusiya Federasiyasının təhlükəsizliyinə təhdid olan heç nə ilə məşğul olunmadığına əmin ola bilərlər. Yaxşı, bəs Ermənistanda onda nə baş verir? Bu il martın 22-sində məlum oldu ki, Səhiyyə Nazirliyinə məxsus laboratoriyalarda işlər dayandırılıb və ora bütünlüklə dezinfeksiya olunub. Bir həftə sonra isə 14 əməkdaşın yoluxduğu məlum olub, deyə Moskovski Komsomolis yazır. Əlbəttə, Ermənistanda çoxları sual verir ki, onlar necə yoluxa bilərdilər? Onların koronavirus üçün testlər aparan zaman yoluxduqları istisna edilmir. Bəlkə işçilərdən hansısa biri kənardan infeksiyanı gətirərək başqalarına yoluxdurub. Onda elə çıxır ki, onlar artıq yoluxmuş olduqları halda əhali ilə ünsiyyətdə olublar və testlər aparıblar və güya ən yüksək təhlükəsizlik səviyyəsinə malik olan laboratoriyanın indi elə özü infeksiyanın yayılma mənbəyinə çevrilib.
Ermənistan ictimaiyyətinin bu suallarına hələlik nə Səhiyyə Nazirliyi, nə də laboratoriya rəhbərliyi cavab verə bilmir. Əsas sual isə ondan ibarətdir ki, əgər biolaboratoriya öz əməkdaşlarını virusdan qoruya bilmədisə, Ermənistanı necə qoruya bilər?